Şəhərdə avto xuliqanlıq edən sürücü saxlanılıb. Şəki şəhər sakini Elmir Haciyev ön dövlət nömrə nişanı olmadan idarə etdiyi VAZ 2107 markalı avtomobillə intizam-sızlıq edərək yol hərəkəti qaydalarını kəbud şəkildə pozub. Həmin şəxsi yol polisi əməkdaşları saxlayıb və avtonəqliyyat vasitəsi müvəqqəti duracağa yerləşdirilib. Məhkəmənin qərarı ilə Elmir Haciyevin sürücülük hüququnun 1 il müddətində məhdudlaşdırılmaqla barəsində 500 manat məbləğində inzibati tənbeh tədbiri tətbiq olunub. Qeyd edək ki, həmin şəxs son bir il ərzində Ayır-ayrı vaxtlarda yol hərəkəti qaydalarını ümumilikdə 6 dəfə müxtəlif fəsillərlə pozduğu üçün inzibati məsuliyyətə cəlb edilib.